Selamünaleyküm, hər vaxtınız xeyir. Aleyküm salam. Polis baş sözünü tutkarım. Necəsiz? Çox sağ olun, siz necəsiz? Sizlərdən xəyirdir. Sağ olun, sağ olun. Adınız nədir qardaş? Necə? Adınız nədir? Nəyə görə saxlamısınız? Saxlama səbəbi dairəyə girməyə görədir. Dairəyə girmə və dairədən çıxma qanunları. Dairəyə girmə və dairədən çıxma qanunları. Hansı maddədə yazılıb? 328.2-ci maddədə yazılıb. Neçə? 328.2-də. 328.2-də. Hansı? Yox, əstağfurullah. 38.2 üçün izbat xədalama. 38.2 yol hərəkət haqqında. Hansı qanunun? Yol hərəkət haqqında qanun 38.2-ci maddə. Əzizim. Yol hərəkət haqqında qanunun 38-ci maddəsi 38-ci maddəsində nə yazılıb? Birincisi, dairəvi hərəkət təşkil olunmuş yol ərzinin keçmə qaydası 38-ci maddədə deyil, 42-ci maddədə yazılıb. Manevr etmə qaydaları 42-ci maddənin 15-ci hissəsi. Orada da göstərilib ki, indi izah edin, mən hansı qaydanı pozmuşam, bildirin. Siz dairəyə yolu sağ hissəsindən girirsiniz, ikinci dairəcədən girirsiniz. Necə? Dairəyə sağ tərəfdən girdiyinizə görə sağlamayın. Dairəyə siz girdiyiniz sağ mı olabilir? Aha. Siz kıdalancına və ya idman kompleksi. Dairəyə sağ zolaqdan girmək olmaz. Yox. Niyə? Dairəyə sağ zolaqdan girib, sağ zolaqdan çıxır. Ayşə, harada yazılıb o, bir dənə zəhmət olmasa maddəsini deyin, mən oxuyum buradan. Allah maddəsi yadınızdadır. Maddəsi yadınızdadır, bəs niyə saxlamışsın məni? Maddəsi yadınız... Sizi qanunla saxlamışam, maddələr lazım yerdə çıxartıb elə. Siz narazı olsaq, bəli, 15 günün ərzində yazılan protokolu barəsində 23 gün ərzində yazılan protokol haqqında müraciət bildirə bilərsiniz İdarə Respublika. Mən öz hüquqlarımı bilirəm. Bəli. Deməli, yol patrul xidməti haqqında təlimatda göstərilib ki, yol polisinin patrul maşınında yol hərəkət haqqında qanun olmalıdır. Xahiş edirəm, həmin qanunu gətirin mənə. Açın, yadınızda deyilsə, eybi yoxdur. Ola bilər də, insan. Bəli, bəli, bəli. Ona görə xahiş edirəm, həmin kitabı gətirin, göstərin. Məndə də var qanun, açıram. İstəyirsiniz, məndən oxuyaq. Deməli, 38-ci maddən açıram. Bəli, bəli, 38-ci... Üzr istəyirəm, məndə də kamera var. Peşə də var orada, elektron şəkildə göndərək... Xeyr, bir dəqiq, üzr istəyirəm. 38-ci maddə velosipedçinin vəzifələridir. Mən velosipedçiyəm. Bir dəqiq, üzr istəyirəm, ara gəl. Bildim, ola bilər. Bir dəqiq, üzr istəyirəm, inspektor!